Salam hörmətli müəllimlər. Bu gün artıq bölmə 3-cü bölməyə gəldik, çatdıq. 3-cü bölmədə artıq Azərbaycanla bağlı mövzulardır. Azərbaycanla bağlı ilk öncə, bax, hələ başlamamışdan öncə belə bir rəsm əsəri görürük. Bir ə, xarici, bir Azərbaycan rəssamı. Deməli, xarici rəssam Edgard Deqa adlanır. Mavi geyimli rəqqasələr Edgard Deqanın Mavi geyimli rəqqasələr adlanır əsər. Edgar Degas Mavi geyimli rəqqasələr. Onun yanında isə Böyük Ağam Mirzəzadənin əsəridir. Bu da eləcə rəqqasələr adlanar. Böyük Ağam Mirzəzadənin rəqqasələr adında əsəridir. Deməli, biri oldu Edgar Degas Mavi geyimli rəqqasə, biri oldu Böyük Ağam Mirzəzadə Eləcə rəqqasələr. Və Böyökəğa Mirzəzadə Azərbaycanda milli rəkkarlığ məktəbinə Avropa ruhu gətirən sənətçilərdən biri olmuşdu Yansı ki, aski 20-ci əsrin görkəmli rəssamlarından biri idi. Və eyni zamanda Böyökəğa Mirzəzadə klassik ənənələrlə müasir rəkkarlığ üslubunu, Avropa rəkkarlığı ilə Azərbaycan təsvir sənətini bir-birindən elə bir ə, uzlaşdırmışdı. Böyökəğa Mirzəzadənin şəkilli formada, şəkilli versiyada belə bir əsərini görə bilərik. Neft mədənlərində adlanır əsər. Yaxınlaşdırım, diqqət eləyim. Neft mədənlərində adlanır əsər. Aşağı məşığında natir mort adlanır. Düzdür, buradan biraz dumanlı görünür. Amma mənəcə seçilir, çox da o qədər də buğanlıq deyil. Sonra Lətif Kərimovun belə bir əsərini görə bilərik. Hansı ki, yadınızdadır, Xalçaçı əsəmi idi Lətif Kərimov. Deməli, Latif Kərimov Axşam işığında, Nəsimort, belə bir əsərdir. Bir az da yaxınlaşdırım baxasınız. Axşam işığında Nəsimort adlı bir əsər. Yanında isə neft mədənlərindən dadlanan bir əsərdir. Deməli, Böyökagha Mirzəzadə Yedi Gəm adası, Göyçə gölü, Aşık Ələsgərin portreti, Şəmsi Bədərbəylinin portreti, Sarı güllər. Ən zamanda bir neçə tamaşalar var idi ki, ora tərtibat işləri görmüşdü ki, mənim günahımla Bayadera adlanan əsərləri var ki, bir də milyonçunun dilənç oğlu belə bir əsər. Belə tamaşalara tərtibat vermişdi eskiz vermişdi eskizlər. Və deməli, mənim günahım Bayadera, milyonçunun dilənç oğlu bu üçü oldu tamaşa eskizləri. Ə, deməli bir də oldu 7 gəm adası, göyçə gölü, Aşık Ələsgərin portreti, Şəmsi Bədərbəyli və sarı güllər. Bunlar oldu ümumi əsərləri. Gəlin bir də yadımıza salaq. 7 gəm adası, göyçə gölü, Aşık Ələsgər, Şəmsi Bədərbəylinin portreti, sarı güllər və eyni zamanda bir neçə tamaşalara, milyonçunun dilənç oğlu, mənim günahım və Bayader adında əsərlərə tamaşalar vermişdi ki, bunlarda belə deyim də bu mənim günahım İlyas Əfəndiyevin əsəri idi bəlkə də oxumuş olarsınız sizsə biriniz. Deməli gəldik çıxdı Fuad Əbdülrəhmanova. Fuad Əbdülrəhmanov da milli heykəltəraşlıq məktəbinin yaradıcılarından biridir ki, və tanınmış çox böyük tanınmış heykəltəraşlardan biridir, biridir. Və Fuad Əbdülrəhmanov əsasən monumental və dəzgə daha çox olub bunda. Monumentallara gəlin baxaq. Nizami Gəncəvinin belə bir heykəlini görə bilərik ki, bu Nizami Gəncəvidə də memarı Mikayil Hüseynovla Sadiq Dadaşovdur. Nizami Gəncəvinin belə bir heykəli. Sonra Həz Aslanov, general Həz Aslanovu tanıyırsınız yəqin ki, onun heykəlidir. Kansirovski deyə bir memar var ki, memar odur, memarı odur. Kansirovski memarı. Və Azad Qadın memarı Mikayil Senovdur. Mikayil Senovda da həmin bu Azad Qadının şəkli göstərilib elə. Deməli, Azad Qadın General Həzratlanov və Nizami Gəncəvi, Nizami Gəncəvinə Sadiq Tədaşov, bir də Mikayil Senovla birlikdə Sadiq Tədaşov Mikayil Senovla birlikdə Həzratlanov heykəlinin Kansirovskidir memarı. Azad Qadıməcə Mikayil Cənov. Eee, sonra Fərid Əbdürəhmanovun belə bir dəzgahları var. O xatan adlanır. O xatandan başqa yanında Cəfər Cabbarlının portreti var, gipsdən belə bir Cəfər Cabbarlı heykəlidir. Məmməd Məmmətiyarov belə bir portret əş işi var, dəzgahə aid olan. Birdə eləcə avtoportret var. Bu adlanır avto portret. Özünün avto portretidir. Məmməd Məmmətyarov. Məmməd Məmmətyarovun yanında Cəfər Cabbarlı və O Xatam. Deməli gəlin bir də yadımıza salaq. Nizami Gəncəvi. Diqqətlə baxaq şəkllərə. Nizami Gəncəvinin yanında Həzi Aslanov. Onun yanında Azadqadın elecə avtopartret. Avtopartretin yanında Memmet Memmetyarov və Cəfər Cabbarlının. Onun yanında isə Oxatan adlanan belə bir heykəlin nüsusidir ki, dəzgah heykəltəraşlıq nümnelərinə aiddir. Fuad Əbdürəhmanov, aşiq, gənc aşiq, aşiq, gənc aşiq, çoban, Səfət bəhlilzadə, Rüstəm Mustafaev. Mehti Hüseynzadə, bax bunlar ıı, ümumilikdə Fədəbülrəhmanovun heykəlləridir. Aşıq, Gənc aşıq, çoban, Səddər Bəhlüzadə, eyni zamanda Rüstəm Mustafaev və Sovet İttifaqının qəhrəmanı Mehti Hüseynzadə və Səməd Vurğun. Birdə deyək gəlin. Deməli, Səddər Bəhlüzadə, Rüstəm Mustafaev, Səməd Vurğun, Sovet İttifaqının qəhrəmanı Mehti Hüseynzadə, aşıq Gənc aşiq və çoban. Bu heykəllərin müəllifi Fəad Əbdürəhmanovdur. Deməli, Aşiq Gənc Aşiq, Çoban Səddər Bəhləlzadə, Səməd Vurğun, Rüstəm Mustafaev və Sovet ittifaqının qəhrəmanı Mehdi Seyinzadə. Fəad Əbdürəhmanovun yaradıcılığı, belə deyim, bu necə deyim də, yaradıcılığının ilk monumental əsəri Füzuli adlanan heykəl idi ki, Nizami ə, adına Ədəbiyyat Muzeyi var idi. Ha hansı ki, yadınızdansa Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyinə də ə, şeydi, onun ornament nümunələri Latif Kərimov ə, tərəfindən idi. Həmin bu indi burada olan bu ə, Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyinin locasında da ə, deməli Füzulinin heykəli vardı. Fəadə Əbdürəhmanova aid olan. Deməli, həm də Fəadə Əbdürəhmanovun ilk monumental işi idi. Deməli Füzulinin ilk monumental əsəri Füzuli idi. Füzuli də Nizami Gəncəvədinə Ədəbiyyat Muzeyinin locasında ucaqtmışdı. Və eyni zamanda Koroğlu babək, Cavanşir adında baroliyəfləri var idi. Fikir verin. Bu babəkdir. Bu isə Cavanşırdır. Baroliyəfləri var idi onun. Və beləliklə fəda bir Rəhmanov dərsi də bu qədər. Deməli, gəlin bir də yadımıza salaq Nizami Gəncəvi, Həzi Aslanov, Azad qadın, sonra Elecatda portret, Məmməd Məmmədyarov, Cəfər Cabbarlı, Oxatan, deməli Gənc aşiq, aşiq, çoban Burada Vırğun, portreti, və burada olanlar idi. Səddər Bəhlüzadə, Səməd Vurğun, Mehdi Seyinzadənin portreti, Rüstəm Mustafaevin və sairə kimi heykəllərin müəllifi idi Fuadta və ilk monumental idi. Yadınızdadır yadınızda, sabah yadınızda, incə dedik, Füzuli idi. Keçək Tokay Məmmədova. Tokay Məmmədovda necə deyim, bir neçə yenə onun da necə demək monumental heykəllər heykəlin nümunəsini görə bilərik. Uzeyr Hacibəyovun belə bir heykəlinə görə bilərik. Bu Uzeyr Hacibəyov. Sonra Məhəmməd Füzuli Ömər Yıldırovla birlikdə işləmişdi. Yalnızdansa Məhəmməd Füzuli Ömər Yıldırov dərsinə də oxumuşdu. Belə bir heykəli Məhəmməd Füzulinin və onun yanında isə İmaməddin Nəsimi yadınızdadsa, onda İbrahim Zeynalov dərsində keçmişdi. İmaməddin Nəsimi heykəli var idi. Onsuz da İbrahim Zeynalovu xatırlayanlar, yadına düşənlər artıq dedi ki, aha, düzdür, İmaməddin Nəsimi onda da var idi. Nəsimi, Füzuli, Bəzər Hacibəyov. Tokay Məmmədov çox rahatdı yadda saxlamaq. Mir Məvsim Nəvab, Fərhad Nərman Nərmanov, Nəsrəddin Tusi, Şövqət Məmmədova. Üzr istəyirəm. Deməli, Mir Mövsim Nəvab. Fərhad, Nərman Nərmanov, Nəsrəddin Tusi, Şövqət Məmmədova. E, deməli, bir də təkrarlayırıram. Mir Məqsüm Nəvab, Fərhad Nərmanov, Nəsrəddin Tusi, Şövqət Məmmədova. Nərman Nərmanovun yadınızdadsa, Cəlal Qaryagda da da keçmişdik sizlərlə. Kimlər xatırladısa artıq yadına düşdü. Deməli, nə, Mir Məqsüm Nəvab, Fərhad, Nərman Nərmanov, Nəsrəddin Tusi, Şövqət Məmmədova. E, və Mirzə Fətəli Axundovun belə bir e, əsəri, Mirzə Fətəli Axundov adlanır. Mirzə Fətəli Axundov. Vəcih Səmədova belə bir qəşəh bir heykəl nümunəsidir. Vəcih Səmədova Fətəli Axundov. Eyni zamanda Tokay Məmmədov bir neçə, belə deyim, ağac növlərindən onların o keyfiyyətlərini öyrənmiş, onların əsasında bir neçə obrazlar yaratmışdı ki, Burda da yüksək psixoloji keyfiyyətlərini göstərə bilməsi xüsusilə diqqəti cəlb eləyir ağacdan yaratdıqları əsərlərdə. Və belə bir əsər görə bilərik. Diqqətlə baxaq. Bir bu, bir də bu. Biri Səməd Vurğundur, bu Səməd Vurğundur və Qəzənfər Xalıqov. Yadınızdansa Qəzənfər Xalıqovu aşağı sinif kitablarında da keçmişdik. Rəssam idi. Qəzənfər Xalıqov, biri də Səməd Vurğun. Gəlin bir də diqqətlə yaxınlaşdırım. Bu Qəzənfər Xalıqovdur. Bu isə səməd vurğundur. Bunları Tokay Məmmədov eləmişdi və ağacdan düzəltmişdi bu heykəlləri. Deməli ağacdan olanlarda yüksək psixoloji keyfiyyətlər göstərə bilmişdi. Və heykəltəraş ümumiyyətcə bu heykəltəraşlığın xüsusi bir maraq göstərdiyi sahələrdən biri də relyef idi, qabartma texnikası idi ki, o ilk yaradıcılıq illərində heykəltəraşlığın relyef növlərindən çoxlu əsərlər yaratmışdı ki, Ə, və belə deyim, müxtəlif belə materiallardan istifadə etmişdir Tokay Məmmədov. Bunlardan biri də ağacdan idi. Ə, deməli, bax bu oldu Tokay Məmmədovun yaradıcılığı. Mir, mir, mir Mövsim Nəvab, Fərhad, Nərman Nərmanov, Nəsrəddin Tusi, Şövqət Məmmədov. Əslində Azərbaycanla bağlı olan mövzuları çox rahat yadda saxlamaq olur. Çətinlik məncə çək, çəkməyəcəksiz bunları oxuyanda. Ə gəldik, çıxdıq. Ə, i̇ndi düzdür, burada yazır ilk Azərbaycanda olan ali rəssamlıq təhsili, ə, memarlıq təhsili alan şəxslərdən biri idi Sadiq Dadaşov, amma mən bu fikirlə razı deyiləm. Yenidə yazılıbsa oxumaq lazımdır və Sadiq Dadaşovun işlərinin çoxsu, əksəriyyəti çox böyük, əksəriyyəti Mikayil Hüseynovla birlikdədir. Yəni Sadiq Dadaşova əzbərləyən şagird 9-cu sinifdə Mikayil Hüseynov çox rahatlıqla əzbərləyir, çünki elə demək olar ki, ordakilə eynidir burdakı əsərlər. Və Mikayil Hüseynovla birlikdə Nizami Gəncəvədin ədəbiyyat muzeyinin bax bu görüntülərini işləmişdi. Gəlin diqqətlə baxaq bə ədəbiyyat muzeyi idi. Bu isə lap köhnə vaxtlarıdır. 1940-cı ilində. Bu isə yeni versiyadır. Deməli, bax Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyi ilə bağlı bir neçə yerdə məlumatlar var idi. Yaddınızsa Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyinin dekor numunələri Lətif Kərimovda idi və eyni zamanda Nizami Gəncəvə adına Ədəbiyyat Muzeyinin locasında Fərid Əbdürəhmanovun ilk monumental işi var idi və deməli ümumiyyətcə isə Nizami Gəncəvadla Ədəbiyyat Muzeyinin layihəsini işləmişdi. Sadiq Dadaşovla Mikailisenov birlikdə oturub işləmişdilər bunu. Və Nizami kinoteatrı, yəqin ki, Bakıda yaşayənlər çox yaxşı artıq tanıdır bunu, bu görüntünü. Nizami kinoteatrının da müəllifi məs Sadiq Dadaşov idi və bu isə 34-cü ildə olan bir görünüşdür. Deməli 34-cü ildə bu şəkildə görünürdü, məsər görünüşü isə bu şəkildə idi. Deməli, Saidq Dadaşovun ilk e, Mikayil Senonu birlikdə, e, deməli, səhifənin ilk girəcəyində olan e, mövzular da bunlar idi. Necə idi? Nizami Gəncəvədin ədəbiyatımız ayı, Nizami kinoteatrı, həm də nazirlər Azərbaycan Respublikasının Nazirlər Kabineti. Yəqin ki, bunu da tanımış olarsınız, baxan kimi. Nazirlər kabinetinin lap köhnə vaxtı, 41-ci ildə olan və yeni versiyası. Gəlin Sadıqın əsərləri ilə bağlı olan mövzularla tanış olaq. İndi isə Sadıq Dadaşov bax görürsüz burada böyük bir əsərləri var. Yenə vərəqinizi dəftərinizə çıxardırsız. O balaca belə və yaxud da ki balaca stiker kimi ə, dəftərlər olur. Orlara da yazıb yapışdıra bilərsiniz çox rahatlıqla ki, tez-tez olaraq baxaraq elə dəzbərləyə bilərsiniz. Fabrik mətbəx voda kanal, partayvik, epron planavik. Və bunu bir qruplaşdırıb oxuyarsınız. Fabrik mətbəx, voda kanal, partayvik, epron planavik. Deməli, fabrik mətbəx, voda kanal, partayvik, epron planavik, həmçinin Buzovna neft, Azneft trestlərinin yaşayış evləri, fabrik məxəbbəx, voda kanal, partayvik, epron planavik, Buzovna neft, Azneft zavod, buraların yaşayış evləri. Sonra gəlir nə? ə qsa şəkildə Azər Bakıda olan Bakı Sovetinin yaşayış binası, yəni Nazirlər Kabinetinin ə, Nazirlər Kabinetinin bu hazırdakı binası, sonra Tibbin institutunun yataxanası, ərzaq xalq komizarlığı, SSR-in pavilyonu, Azərbaycan Politexnik İnstitutu, Hidrometo xidmət ə, idarəsi. Deməli, fabrik mətbəx, vada kanal Partayvik, Epron, Planovik yərimə ilə birlikdə təkrarlayək. Fabrik mətbəx, vodokanal, Partovik, Epron, Planovik, buzovna neft, azneft zavod trestlərinin yaşayış ə, evi, sonra gəlir çıxdıq nəyə? Azərbaycan Sovetinin yaşayış binası. Tibina stunun yataxanası, ərzaq xalq komissarlığı, SSL repavelyonu, Azərbaycan Politexnik İnstitutu, Hidrometo xidmət. Bir də ət kombinatı var, belə bir yerdir. Ət kombinatı adlanır. Bu bu şəkildə görünür. Və ət kombinatının ümumiyyətcə Mikayil Isenov Dörd illərzində Mikayil Hüseynov 1924-cü ildən başlayaraq dörd illərzində Mikayil Hüseynovla birlikdə Şirvanşahlar Saray Kompleksinin divanxanası, türbə, qismən də şah məscidi memarlıq ölçmə və yaxud da ki bərpi işlərini yerinə yetirmişdir və yaradıcılığının ilk dövründə Avropada və Qərbi Yunanıstanda olan memarlığın belə deyim memarlığından daha çox bəhrələnmişdir və belə deyim 20-ci əsrin 40-cı illərində milli memarlığımızda analoqu olmayan milli memarlığ üslubunun elementlərini özündə əks etdirən çox belə deyim də mərtəbəli yaşayış binalarının məs bu Mikailisenov ucaltmışdı. Deməli, bir də Mikailisenov istəyirsəsinizsə gəlin bir də sağollaşmamışdan öncə təkrarlayək. Fabrik mətbəx, vada kanal, Partovik, Epron Planerik. Buzovna neft az neft zavod trestlərinin yaşayışı. Sonra Bakı Sovetinin yaşayış binası, tibbi institutun yataxanası, ərzaq xalq komissarlığı, hidrometro xidmət, Azərbaycan SSR-i pavellyonu, Azərbaycan politexnik institutu. Bu oldu Sadiq Dadaşov. İndi növbəti dərslərdə inşallah görüşərik. Hələlik bu qədər.